قل الله اعبد مخلصا له دين. بسم الله والحمد لله والصلاه والسلام على رسول الله، اشهد ان لا اله الا اشهد ان لا اله الا الله وحده لا شريك له، واشهد ان محمدا عبده ورسوله، اما بعد، زاهي اليوم سلام Onların Qur'an'ı bəşərin kəlamı olmasını vəsfətmələrdir. Demələrdir ki, Qur'an insan kəlamıdır, bəşər kəlamıdır, Allahın kəlamı deyil. Qur'an barədə deyillər ki, "İn həzə illə qəwlül-bəşər." Müddəssir surəsinin 25-ci ayəsi bu yalnız bəşər sözüdür. Cəhiliyyə əhlinin feillərindən və məsələlərindən də biri odur ki, onlar deyillər ki, Qur'an bəşər sözüdür bəşər kəlamıdır. Necə ki bunu Əl-Vəlid ibnül-Muğirə il demişdi. Quran İsa Allah subhanu ve taalanın kəlamıdır. Allah Taala Quranla həqiqi olaraq danışmışdır və onu peyğəmbəri Məhəmmədə sallallahu alayhi ve sellemə Cəbrail alayhis salam vasitəsi ilə vəhy etmişdir. Və o Allahın həqiqi kəlamıdır. Və Allah Subhana və Taala bir neçə ayələrdə onu Qur'anı özünün kəlamı adlandırmışdır. Məsəl olaraq Allah Taala buyurur ki: "Hətta yesma'u kəlamullah." Təvəbə surəsinin 6-cı ayəsi. Allahın kəlamını, hətta Allahın kəlamını dinləsin. Yəni Qur'anı. Və buyurur ki: "Yuriduna ayyubeddilu kəlamullah." Fət surəsinin 15-ci ayəsi. Onlar Allahın kəlamını dəyişdirmək istəyirlər. Və bu da əhlüs sünnə və cemaatın və peyğəmbər peyğəmbər sallallahu əleyhi və səlləmə tabe olanların etiqadıdır ki, Quran Allahın kəlamıdır, bəşər kəlamı deyil. Və müşriklər də bilirdilər ki, Quran Allahın kəlamıdır və o Muhammed sallallahu əleyhi və səlləm in kəlamı deyil müşriklər bunu bilirdilər. Çünki o Muhammed sallallahu əleyhi və səlləmin kəlamı olsaydı müşriklər onun kimi bir kəlam deməyə qadir olardılar. Çünki peyğəmbər sallallahu əleyhi və səlləm də onların mislində bir bəşər idi və onlar peyğəmbər sallallahu əleyhi və səlləmin kəlamıdsa onlar da özlərinin mislində bir bəşərin kəlamını nə edirdilər? Deyə bilərdilər. Əgər Quran peyğəmbər sallallahu əleyhi və səlləm-in çalamından olsaydı, onların gücü çatardı, bacarırdılar ki, Quran kimi bir şey gətirsinlər. Allah subhanahu təala artıq onlara meydan oxuyur ki, onun mislində bir kitab gətirsinlər və ya xod onun kimi 10 surə gətirsinlər. Onda olan 10 surə gətirsinlər. Ən axırda Onun kimi bir surə gətirsinlər. Ən kiçik surə hansı surədir? Kevsər surəsi. Onun kimi bir surə gətirsinlər. Heç nə gətirə bilmirlər. Heç nə gətirə bilmədlər. Baxmayaraq ki, küfr edirdilər, inadçarlıq edirdilər. Allah və Rəsuluna qarşı gəlməyə həris idilər. Hər cürə, hər növ düşmənçiliyə əl atırdılar. Əgər bacarsaydılar, Onu da elyərdilər, gətirərdilər, amma bacarmadılar. Niyə bacarmadılar? O bütün düşmənçilikləri ilə, o inatçarlığı ilə yanaşı əllərində olan bütün fürsətlərdən istifadə etməyən yanaşı Quran kimi bir kəlam gətirə bilmədilər. Niyə? Çünki Quran bəşərin kəlamı deyil. Allah Subhanahu taalanın, bəşərin Rəbbinin kəlamıdır. Əcəbzə eddilər onu ki, biz onu mislində bir surə gətirməyə gecikməzdilər. Lakin bundan aciz oldular və bu da dəlildir ki, o Allah subhanahu və təalanın kələmidir, başqasının kələmi deyil, nə Cəbrayilin kələmidir, nə də Məhəmməd sallallahu əleyhi və səlləm in kələmidir. O yalnız və yalnız Allah kələmidir. Cəbrayil və Məhəmməd isə Allahın salavatı və salamı onların üzərində olsun, onların üzərinə olsun. Onlar yalnız Allah subhanahu və təaladan onun kələmini amanətlə təbliğ edirlər. Və kəlam da ən birinci onu deyənə nisbət olunur. Onu təbliğ təbliğ edənə, təbliğ olaraq deyənə və çatdırılana nisbət olunur. Ən birinci bu kəlamı Allah Subhanahu Taala-dan çıxıb, Allah Subhanahu Taala o kəlamla danışıb və Cəbrailəleyhissalam da, Məhəmməd sallallahu əleyhi vəsəmm də o kəlamı bizə çatdırıb, təbliğ edib və kalam da ən birinci kimdən çıxıbsa ona nisbət olunur. Və kafirlər də təkəbbürlük edirlər, yəcəxanalıq edirlər. Bəzən deyirlər ki, Quran sehrdir və bəzən də deyirlər ki, onu Məhəmməd sallallahu əleyhi və səlləm kitab əhlinin alimlərindən öyrənib, onların sözləri növbə-növdir, hansı ki, onların yalanlarına və iftiralarına dəlalət edir. Kim etiqad edərsə ki, Quran Məhəmməd sallallahu əleyhi və səlləm kəlamıdır və o bəşər sözüdür, bəşər kəlamıdır, onun bu sözü cəhiliyyə əhlinin sözüdür. Necə ki bunun üzərində cəhmiyələr, mötezilələr və onlara bənzəyənlər hər hazırdır. Hal-hazırda bunların üzərində də əşərilər və məaturdilər kimi hansı ki, Qurana məxluq deyillər. Əşərilər deyəlik ki, Quran Allahın kəlamından ibarətdir, yəni ki Yəni Quran ləfzi Allah Subhanahu Taala'nın ləfzi deyil. Ə, Quranın ləfzi məxluq, məxluqdur və mənası Allah Subhanahu Taala'dan tərəfindədir. Və Maturidilər də deyirlər ki, Quran məxluqdur, məxluqdur. Ə, və o şəxslər ki, yəni Rəhmiyələr, Mətəzilələr, Maturidi və şərə və s. onlara bənzəyənlər, hansılar ki, deyirlər ki, Quran Allahın kəlamı deyil və deyirlər ki Allah Taala onu Cəbraildə yaradıb və ya xod Muhammeddə yaradıb və ya xod Döf-i Mehfuzda yaradıb və buna bənzər batıl sözlər deyirlər hansı ki bu sözlər də hamısı cahiliyyə əhlinin sözlərinin cinsindən və növündəndir. Subhanak Allahumma Rabbihimdik əşədu əllə iləhə illə əntə əstəğfirukə və töbə iləyk.